Azərbaycan Prezidenti İlham Əliyevə və Ermənistan Baş naziri Nikol Paşinyana ötən avqustda imzaladığımız sülh sazişinə riayət etdikləri üçün təşəkkür etmək istəyirəm. Today Press TV xəbər verir ki, bunu ABŞ Prezidenti Donald Trump Truth Social şəbəkəsindəki hesabında yazıb. Bu mənim sonlandırdığım 8 müharibədən biri olan çətin bir savaş idi. Amma indi rifah və sülh var. Fevral ayında vitse-prezident Vance bizim sülh səylərimizi daha da inkişaf etdirmək və beynəlxalq sülh və rifah üçün Trump marşrutunu irələtmək üçün hər iki ölkəyə səfər edəcək. Trump yazıb. O əlavə edib ki, ABŞ Azərbaycanla strateji tərəfdaşlığını gücləndirəcək. Ermənistanla dinc nüvə əməkdaşlığı üçün gözəl bir saziş, böyük yarımkeçirici istehsalçılarımız üçün sövdələşmələr və ABŞ-da istehsal olunan müdafiə avadanlıqlarının, məsələn, zirehli gödəkçələr və qayıqların və daha çoxunun Azərbaycana satışını həyata keçirəcəyik. Təşəkkür edirəm, deyə Ağ Ev lideri bildirib. Namiq Abbasov, Today Press TV.